başlayandan dedik ki, biz qusardayıq. Və şey danaların gəlib yerlərinə tutanda da Nabab xanıma bir söz dedim ki, sən ev yiyəsi, sən hər kəsdən qabaq bizi qarşılamalısan və gələn qonaqları sən qarşılamalısan. Çünki biz qusardayıqsa, biz qonarıq. Ev sahiblərini dəvət eləmək istəyirəm bura. Qusar şəhid ailələrini dəvət eləmək istəyirəm böyük alqışlarla. Qusar şəhid anaları, hər kəs, şəhid yoldaşı da var burada tədbirdə. Hər kəs gəlsin yanına. Bəli, biz Qusara Oleq Cəfərovun adına gəlmişik. Amma burada iştirak edən bütün Qusar şəhid anaları mənim üçün əzizdir. Və əksəriyyətinin evində qonaq olmuşam. Onu da xüsusi olaraq vurğulamaq istəyirəm ki, mənim bu Qusar analarımla birlikdə Sumqayıtın batalyon anaları olduğu kimi Qusarın da batalyon anaları demək olar. Biz bu yaxınlarda Xudatda Əli bəyin doğum gününə getdik. Bax beləcə, bir maşın yığıldıq, bayraqlı, şəkilli, çox unudulmaz anlar yaşadıq orada. Çox yadda qalan anlar yaşadıq. Xudat şəhid analarını gördük, tanıdıq. Qaydanda yol üstü Xanbabanın bulağında şəkil çəkdirdik. Orada Xudat ailələrinin hər biri bizi gözləyirdilər. Çox təəssüflər olsun ki, biz hər birinin qapısında ev ziyarət edə bilmədik. Amma bu səfərlərimiz çox olacaq, mən inanıram. Belə qəhrəman analar mənim yanımdadırsa, biz hələ çox bölgələrə şəhid ailələrin ziyarətlərinə gedəcəyik. Çox şəhid anaların könüllərini sevindirməyə çalışacaq. İstəyirəm elə bu cəngidən başlayıb. Hər kəs bir-bir şəhidinin adını desin, qəhrəmanımızın evli ya subay olduğunu desin. Əgər ailəlidirsə, neçə övladı var onu desin, bir daha Qusar şəhidlərimizi tanıyaq. Allahdan cəmi şəhidlərimizə rəhmət, qazilərimizə mərhəmət, sağcan diləyirəm. Allah ordumuza güc qüvvət versin, xalqımıza sülh əminəmanlıq və biz şəhid analarına da səbir və rüzgün versin. Sağ olun. Şəhidim var, mən mərhum anasıyım. Murad Subayev. Bax, dörd günü. Canlı Tana haqqında onu deyim ki, Canlı Tana 5 balasını tək başına böyüdən qadınlarımızdan biridir, qəhrəman analarımızdan biridir. Yecəli oğul evladı Murad idi. Murad da 44 günü vətən müharibəsində şəhid olub. Suaranın Pilav kənd şəhidi Hüseyin Ölkərinin anasıyam. Oğlum hərbiçi idi, Lütiyyət komandiri idi. Gezirir, azıdaş buyurdu. 4 gün müharibədə şəhid oldu. Oğlumdan əmanətdi ki, bir balım qalıb. Balımın qoxusunu nəvələrindən alır. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərə şəfa versin. Gələn qonaqların da ayaqları var olsun. Dərd ortaqlarımızdır. Dərdimiz büyüdü bütün qonaqların. Valla İsmirə xanım sizə də can sağlığı versin. Qələriniz həm işlər yazar olsun. Can sağlığı. Həm bilgi lazım ki, anasın. Mən Sarayın Ənif kəndinin Yunusov Ahmedin anasıyam. Mən də 44 günlük müharibəyə nişanlı bir balamı yola saldım. Bir ay
müharibide iştirak edenden sonra şehit haberi gelip şehadete ulaşalım. Allah rahmet eylesin bütün değerli şehitlere, analara sabır versin. Babamıza da mevludu mübarek diyelim. Anaya da sabır diyelim, bacılara sabır diyelim. Doğum cemiye sabır diyelim. Allah rahmet eylesin. Ben Suarayon, Ümit Kent şehidi, Mimari ve Serap'ın anasıyım. 2 ay 7 ki evlenmiştim. 4 günlüğüm var, bir de şehidim. Ben Suarayon'un Cibir kendinden Çoban Nurmetun anasıyım. Çoban Nurmetun 3 uşağı tasıdı. 16 yıl. 10 yıl Nakçıvan'da işleyip, 6 yıl de Kusar'da işleyirdi. Ham şehitler, Allah rahmet etsin, ruhum şad olsun, anaları da sevdiyesin. Pinati Ana, size de verdiğin ihsanı Allah kabul etsin. Analar sevdiyesin. Sarapçarı olan şehitlerimizden biri de ilk defa onlara ziyarete gelmişim ve daha sonra diğer şehit ailelerini tanımışım. Ve onu da qeyd edin ki, çoban son beşiğin izini görmeyen yaşamaklarınızdan. Buyurun. Sağ olun İsmira Hanım. Allah sizin canınız sağ olsun. Bugün bu ayın bir yer yılıp bir aile kimi yapmış bugün. Canınız sağ olsun. Sarayana Yerhe'ye kendi şehidi Abayev adımın anasıyım. Ağa Çubayev'i.